Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Bakının Sabuncu rayonunda qətl hadisəsi baş verib. Lentas xəbər verir ki, hadisə Bakıxanov qəsəbəsində qeydə alınıb. 1990-cı il təvəllüdlü Salamzadə Etibar Tahiroğlunun işlədiyi Bakıxanov çörək zavodunda iş yoldaşı Elşən adlı şəxs tərəfindən mübahisə edilib. Daha sonra hər ikisi zavoddan çıxaraq küçədə əlbəyaq dava ediblər. Elşən Etibar Salamzadəni bıçaq zərbələri indirib. Yaralı Etibar Salamzadə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı Sabunçu rayonu prokuraturiyasında cinayət işi başlanılıb.